Salam, hər vaxtınız xeyir olsun. Bu videoda güvənin nəşri olan 9-cu sinif buraxılış imtihanı hazırlıq test kitabçasında səhifə 124-də olan tapşırıqların izahını verəcəm. Mövzumuz adi qonluq kəsirlərinin üsuludur. Deməli, 121-ci tapşırığa baxırıq. Deyir, cədvəldə verilmiş ədədi tapın. Baxaq, nə verilir? Tam hissəsi 0, dövrə qədər ki rəqəmlər 2, dövr edən rəqəm isə 3-dür. Deməli, bunu çeviririk biz adi kəsrə. Məxrəzdə dövrdəki rəqəmlərin sayı qədər 9, dövrə qədərki rəqəmlərin sayı qədər 0. Sürətdə isə bu 2 rəqəmin birləşməsi 23-dən çıxırıq qarşıdakı rəqəmi 2-ni. Olur deməli 90-da 21. 3 ixtisarləsən burada 30, burada 7 qalar və cavabımız 30-da 7 olacaq. Doğru cavabımız Y variantı. Növbəti 122-də verib ki 0,10'daki dövrdə 36 bərabərdir. A böl B olarsa A ve B natural ədədlərin cəminin ən kiçik qiymətini tapın. Biz əvvəlcə gəlin bu dövrü kəsrə çevirək. Olur deməli, dövrdə 2 dənə rəqəm var. 2 dənə 9 yazıram. Dövrə qədər 2 rəqəm 1 dənə 1 dənə 0 yazıram. 236-dan sürətdə çıxıram 2-ni. Qalır neçə? 234. Deməli, bax bu A böl B olarsa deyir. A üstə gəl, B-nin ən kiçik qiymətini tapın. Mən bu halda A-nın qiymətini 234, B-nin qiymətini 990 olaraq seçib toplasam, A və B-nin, A üstə gəl, B cəminin ən böyük qiymətini tapmış olaram. Mənə ən kiçik qiymət dediyinə görə mən bunu ixtisar edib, çalışıram ki, maksimum bunları kiçildəm. Yəni, nə qədər ixtisar gedirsə, hamısını edəyəm ki, A üstə gəl, B cəmi ən kiçik olsun. 3 ixtisar edək. 9-a gedir, 9-a ixtisar edir. Burada 110 qalır, burada da 2, 26 qalır. Sonra 2-yə ixtisar edirəm, burada 55 qalır, burada da 13 qalır. Deməli, oldu 55-dən 13. Bundan artıq ixtisar getmir də elə. Deməli, A-nın qiyməti onda 13, B-nin qiyməti 55. A üstə gəl, B cəmi neçə olacaq? 13-ün üstünə 55 gələndə 68. Məsələn, ən kiçik cəmi burada olur 68. Doğru cavabımız D variantı. Növbəti 123-də müqayisə edin deyir. Baxırıq ki, verilən kəsirlərin sürətləri bir-birinə bərabərdir. Sürətləri bərabər olan kəsirlərin məxrəci kiçik olan böyük olur. Məxrəci böyük olan kiçik olur. Ən kiçik məxrəc 11 olduğuna görə ən böyük kəsir A-dır burada. Sonra B-dir və ən kiçiyi də C-dir. A böyükdür B, o da böyükdür C-də. A variantı. 124-də ədədlərini müqayisə edin deyir. Deməli, baxırıq ki, bu ikisi məxrəzləri eynidir. Bu ikisi məxrəzləri eynidir. Burada, belə deyək də, 9 məxrəzləri eyni olanlardan sürəti böyük olan böyük olur da. C, B-dən böyük olacaq. C, B-dən böyük olacaq. İndi qalır bir dənə A-nı müqayisə eləmək. Gəlin A-nı. Elə B ilə müqayisə edək, aydın olacaq ki, A-nın yeri hardadır. A 7-də 5-dir, B-də 9-də 2-dir. Eyni məxrəcə gətirirəm 63-də. 63-də 7-yə vuranda 9, 9-u 5-ə vuranda 45. Bu deməli olur 63-də 45, bunu da çevirsək, bu da 63-də 14. Məxrəzləri eynidir, sürəti böyük olan budur da. Deməli, A B-dən böyükdür. Deməli, A, B-dən böyükdür. Bəs C-dən böyükdür mü? Gəlin, C-ni də bir dənə müqayisə edək. C-dən də böyük ola bilər də. C-nin də məxrəzini 63-də gətirsəm, 63-ü 7, 35. A burada ən böyükdür. A burada həm B-dən, həm də C-dən böyükdür. Deməli, ən böyük oldu A, sonra C, C də B-dən böyük oldu bu şəkildə. Baxaq, A böyükdür. C-dən o da böyükdür, B-dən C variantı olur. Doğru cavab. 125 deyil, A-nın neçə natural qiymətində bu kəsir düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsirlərin məxrəzləri sürətlərindən kiçik olur. Onda burada A-ya biz hansı qiymətlər versək 7-dən kiçik ədədlər alarıq. Natural qiymətlər. Ona görə başlayıram 1-dən. 1. 1 versəm 3 olacaq, bəli 2 olacaq, 2 versəm 4 olacaq, 3 versəm 3-ün üstündə 2 gələndə 5, 4 versəm 4-ün üstündə 2 gələndə 6, düzgün olmayan deyir, 5 də verə bilərəm, 5-ün üstündə 2 gələndə 7.
5-dən yuxarı versəm, 6 versəm ayı, 6-sı gəlir ki, 8. Məxrəc sürətdən böyük olacaq və düzgün kəsr olacaq. Ona görə də bunlar olur ancaq. 1, 2, 3, 4, 5 dənə. Doğru cavab C variantı. Baxaq indi 126-cı tapşırığa. Deməli, 126-da bizə bir aralıq verib və deyir, bu aralıqda bu olduqda x neçə fərqli tam qiymət ala bilər. Gəlin yazaq bunu 15-də 1, kiçikdir 60-da x, kiçikdir 6-da 1. Gördüyünüz ki, buranın sonra məxrəci 60-da. Digər məxrəcləri 60-a gətirirəm. Bu olacaq 60-da neçə? 60-ı 15-ə bölündə 4, 4-ü 1-ə bölündə 4. Ortadakı olduğu kimi qalır. Burada da 60-da 66-ya bölündə 10. İndi baxırıq. 4 ilə 10-un arasında x qiymətləri alır. Məxrəzlər eyni, daha artıq məxrəzlərə baxmırıq. X deməli 4 ilə 10-un arasında qiymətlər. Hansı qiymətlər ala bilər? 5, 6, 7 və 8 və 9. 5 dənə qiymət aldı deməli. Doğru cavab A variantı. Növbəti 127-də də eyni qayda ilə 12-də 1 kiçikdir, x böl 36 kiçikdir, 4-də 1. Hər bir kəsrin məxrəcini 36-ya gətirirəm. Bu olur 36-da. 36-nın 12 bölündə 3. Ortadakı olduğu kimi qalır. Bunu da 36-ya gətirir. 36-nın 4-də böləndə 9. X deməli 3 ilə 9 arasında qiymətlər alır. Nə ala bilər? 4, 5, 6, 7 və 8. 5 dənə də bu olur. Doğru cavab C variantı. Belə, növbəti İfadəsinin qiymətini hesablayın. 5-i 10 kvadratı ilə 100-də, 5-i 100-də vuranda 500 üstə gəl. 10 üstü 0, bütün ədədlərin üstü 0 olsa bu 1-dir. Yəni A üstü 0, 1 deməkdir. 4-ü 1-ə vuranda 4 üstə gəl. 10 üstü mənfi 1, 10 üstü mənfi 1, 10-da 1 deməkdir. Yəni 0 tam 10-da 1 deməkdir. 3-ü 0 tam 10-da 1-ə vuranda 0 tam 10-da 3. 10 üstü mənfi 2, 0 tam 100-də 1 deməkdir. 2-ni də 0 tam 100-də 1-ə vuranda 0 tam 100-də 2. Aha, hesablayaq. Bu olur 504. Bunu da toplayanda 0 tam %32. Deməli, 504 tam %32. Deməli, doğru cavab B variantı. Növbəti. İfadəsinin qiymətini hesablayın. Gəlin, birinci sürəti toplayaq. Eyni yerdə duran mərtəbələri bir topluyuruq. Yəni, 7 ilə 3-ü, 8 ilə 1-i, 3 ilə 6-ını. Tamla da tam topluyuruq. İndi, 7-ün üstünə 3 gələndə 10, 0 yazıram 1 yadda, 8-ün üstünə 1 gələndə 9, 1 də yadda 10, 1 yadda, 3-ün üstünə 6 gələndə 9, 1 də yadda 10, 6-ün üstünə 3 gələndə tamları topluyorum, 9, 1 də yadda 10, virgül də tam sürüşür, düşür aşağı eyni yerdə. Virgüldən sonraki sıfırların mənası yoxdur, onu yobular ata bilərəm və nəticəmiz sürətdə qalır 10. Məxrəcə də. Eyni mərtəbə yerində duranlara çıxmalıyam. 4-dən 4-ü, 1-dən 1-i, 2-dən 7-ni, 5-dən 3-ü çıxıram. Virgül də olduğu yerə düşür. Deməli, 4-dən 4-ü çıxanda 0, 1-dən 1-i çıxanda 0. Buradan 1 onluq verirəm buna. 12-dən 7-ni çıxanda 5, virgül atıram. 5-dən 1 onluq götürdük. 4 qaldı, 4-dən 3-ü çıxanda 1. Bu sıfırları da atdıq. Vurulsun 0 tam 10'da 3. Bərabərdir. Yuxarıda qaldı 10, aşağıda qaldı 1 tam 10'da 1. Vurulsun 0 tam 10'da 3. Virgülləri atıram. Burada qaldı 3. 3 ilə 15-i ixtisar edirəm 3-ə. Burada 1 qalır, burada 5. 5 ilə də 10-u 5-ə. Burada 1 qalır, burada 2. Və cavab qalır 2. Doğru cavabımız D variantı. Növbəti 130-da bu ədədlərin müqayisəsinə əsasən x aşağıdakılardan hansı ola bilməz? Deməli, baxaq. Müqayisəsinə əsasən x aşağıdakılardan hansı ola bilməz? Yəni, verilən ədəd, bizə verilən ədəd, 5 tam 128-dən böyük, 7 tam 128-dən kiçik olmalıdır. Variantdakılardan hansı bu şərtə ödənmirsə, həmin ədəd ola bilməz. Baxıram, 7 tam 3, bəli, 7 tam 3, 5 tam 128-dən böyükdür, 7 tam 128-dən kiçikdir. Bu, ola bilər. Ola bilməyən cavab B variantıdır. Çünki 5 tam 99, 5 tam 100, 128-dən kiçikdir. 5 tam 99, 5 tam 128-dən kiçikdir.
Amma bizə böyük olması lazımdır. Ona görə də B variantı ola bilməz. 131-də sürətdə 2-də 1 çıxılsın, 3-də 1, məxrəcdə 12-də 1. 2-də 1-dən 3-də 1 çıxanda ortaq məxrəc 6, 6, 2-yə böləndə 3, 6-nın 3-yə böləndə 2. 3-dən 2 çıxanda 1, bu da olur 12-də 1. Burada 12 ilə 6 ixtisar gedir və 2 qalır. Və bu 2 qalxır sürətdə qalır, cavab olur 2. Yəni, belə deyək də, 6-da 1-i böləndə 12-də 1-ə, 12-də 1-in tərsinə vururuq, 12-yə vururuq, elə 2 qalır. Doğru cavab Y variantı. Növbəti 132-də variant qiymətini hesablayırıq. Bərabərdir. 9-da 5 bölünsün, 3-də 2. Bölməni vurmayla növ edirik. İkinci kəsin sürət məxrəcin yerini dəyişirəm. Çıxılsın 0 tam dövrdə 6. Çevirirəm kəsirə. Bu 9-da 6 deməkdir. Üstə gəl 12-də 1. Bərabərdir. 9-da 3 ixtisar gedir. Burada 1 qalır, burada 3. 3-i 2-yə vuranda məxrəc olur 6, sürət olur 5. Çıxılsın 9-da 6. Üstə gəl 12-də 1. Artıq yazıları silək. İndi. Ortaq məxrəci gətirib çıxıram bunları. Ortaq məxrəcimiz olur 6 ilə 9-a 18. 18-i 6-ya böləndə 3, 18-i 9-a böləndə 2. 3-ü 5-ə vuranda 15, 6-ın 2-ə vuranda 12. 15-dən 12 çıxanda 3. Üstə gəl 12-də 1. 18 ilə 12-ya ortaq məxrəc 36. 36-ın 18-ə böləndə 2, 36-ın 12-ə böləndə 3. 2-ni 3-ə vuranda 6, üstə gəl 3-ü 1-ə vuranda 3. Bu da oldu 36-da 9. 36-a 9, 9-a ixtisar gedir. 9-a ixtisar eləsək, nə olacaq? 4-də 1. 4-də 1-i də onu kəsə çevirsək, 0-dan 125 deməkdir. Doğru cavab A variantı. Növbəti 133-ə baxaq. 133-də də ifadənin qiymətini hesablayın deyir. Hesablayaq. 3 tam 3-də 1-i düzgün olmayan kəsə çevirirəm. 3-də 3-ü çavuranda 9-də 1 gəndə 10. Bölünsün. Mürtəzənin içərisindəki ifadələri hesablayıram. Olur 6 ortaq məxrəz, 6-nın 3-ə böləndə 2, 6-nın 2-ə böləndə 3, 2-nin üstünün üçgəndə sürət olur 5. Üstə gəl 3, çıxılsın 2-də 1, üstə gəl 1 tamında 5. Bərabərdir. 3-də 10, bölməni vurma ilə əvəz edib, ikinci kəsin sürət məxrəzin yerini dəyişirəm. Burada nə qalır? 1, 2, burada da 1, 2, 2-2-yə vuranda edir 4. Artıq buranı yazmıram, bu elə 4-dür. Yerinə 4 yazıram. Bunu hesabladıq, oldu 4. Yazdım, buraya 4. Üstə gəl 3. Çıx. 2-də 1-imiz 0 tamında 5 deməkdir. İndi hesablayaq. 4-ün üstünə 3, 7. 7-dən 0 tamında 5 çıxandı. 6 tamında 5. 6 tamında 5-in üstündə 1 tamında 5 gələndə 8. Doğru cavab D variantı. 134-də deyil, 3-də 1-i dolu olan qaba 2 litr süd əlavə edildikdə qabın yarısı dolmuş olar. Qab neçə litr süd tutur? Deyək ki, bu bizim qabımızdır. Qabın 3-də 1-i, 3-də 1-i, 3 yerə bölürəm, 3-də 1-i. Bax, bu hissəsi, 3 hissədən 1-i su ilə doludur. İndi, qabı 2 litrdə süd əlavə olunur. Qab deyək ki, x litr süd tutur. 3-də 1-i doldu. 3-də 1 x-nə süd tökdü. 2 litrdə üstünə əlavə elədik. Qabın yarısı dolmuş oldu. X-in yarısı nə qədərdir? 2-də 1 x-da deyək. Qab neçə litr süd tutur? İndi hesablayaq. 2-də 1 x-dan çıxırıq. 3-də 1 x-i bərabərdir 2-yə. 2-də 1-dən 3-də 1 çıxanda 6-da. 6-nin 2-yə böləndə 3. 6-nin 3-yə böləndə 2. 3-dən 2-nin çıxanda 1. 6-da 1 x bərabərdir 2-yə. Və buradan x-i tapıram ki, x bərabərdir 6-nı bölürük. 2-ni bölürük 6-da 1-ə. Yəni 2-ni vururuq 6-ya. Olur 12. Deməli, qab 12 litr süd tutur. Doğru cavab D variantı. Belə uşaqlar, səhifə 124-də olan tapşırıqlarını izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.